Salam. Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bahurova Aynurə. Bugünkü dərsimizdə biz işıq hadisələri ilə olan mövzularımızı davam etdiririk. Siz artıq işığın düz xətli yayılma qanununu öyrənmisiniz. Bu dərsdə isə biz işığın düz xətli yayılma qanununun izah etdiyi hadisələrlə tanış olacağıq. Beləliklə, bugünkü dərsimiz işığın düz xətli yayılma qanununun izah etdiyi fiziki hadisələr. İşığın düz xətli yayılma qanunu əsasında bir çox işıq hadisələrini izah etmək mümkün olmuşdur. Məsələn, müəyyən edilmişdir ki, üzərinə işıq şüaları düşən bütün qeyri-şəffaf cisimlər kölgə yaradır. Günəşli havada üzərinə işıq düşən cisimlərin kölgəsi olur. İnsanların, binaların, ağacların və s. Heç maraqlanmısınız ki, hündür obyektlərin, məsələn, işıq dirəyinin, ağacların hündürlüyünü necə təyin etmək olar? Bunu günəşli havada məhz onların kölgəsinin uzunluğuna görə də təyin etmək olur. Tutaq ki, ekranda gördüyünüz işıq dirəyinin hündürlüyünü ölçmək istəyirik. Günəşli havadır, dayanır dirəyin yanında. Həm özümüzün, həm də dirəyin kölgəsini aydın seçə bilirik. Ölçü lenti ilə həm dirəyin, həm də özümüzün kölgəmizin uzunluğunu ölçürük. Əlavə olaraq öz boyumuzun hündürlüyünü ölçməliyik. İşıq dirəyinin kölgəsinin uzunluğu L bərabərdir 6,5 metr, öz kölgəmizin uzunluğu isə L bərabərdir 2 metrdir. Boyumuz isə H bərabərdir 1,5 metrdir. Dirəyin hündürlüyünü H ilə işarə edib tapılmasını öyrənək. Şəkilə diqqətlə fikir verək. Göründüyü kimi, günəş şüaları sol tərəfdən eyni bucaq altında yer səthinə düşür. Şəkildə 2-3 bucaq görürsünüz. Dirəyin kölgəsinə görə yaranmış, nisbətən böyük olan birinci üç bucaq, insanın kölgəsi hesabına yaranan ikinci üç bucaq. Hər iki üç bucaq üçün üfüqdən olan meyl bucağı eynidir. Alfa 1 bərabərdir, alfa 2. Hər iki bucağın tangensini tapaq. Tangens alfa 1 bərabərdir, H bölünsün L. Tangens alfa 2 bərabərdir, H bölünsün L. Hər iki ifadənin sol tərəfləri bərabər olduğundan sağ tərəflərini bərabərləşdiririk. H böl L bərabərdir, H böl L. Bu bərabərlikdən H bərabərdir, LH bölünsün L ifadəsi alınır. Bu ifadə ilə dirəyin hündürlüyünü hesablayaq. H bərabərdir 6,5 vurulsun 1,5 bölünsün 2 bərabərdir 4,9 metr. Beləliklə, dirəyin hündürlüyü 4,9 metrdir. Qeyd etdiyim kimi, müəyyən edilmişdir ki, üzərinə işıq şüaları düşən qeyri-şəffaf cisimlər kölgə yaradır. Kölgə iki cür olur. Tam kölgə, yarım kölgə. Əgər cisimlər nöqtəvi mənbə tərəfindən işıqlandırılarsa, ekranda onun tam kölgəsi alınır. Bu, ona görə baş verir ki, cismi nöqtəvi işıq mənbəyindən işıqlandırdıqda şualar onun arxasına keçmir, qaranlıq sahə yaranır. Fikir verin, L müstəvi işıq mənbəyi, AB isə işıq düşən ekrandır. Mənbədən çıxan şualar AB ekranını işıqlandırır. Bu işığın qarşısına CD qeyri-şəffaf lövhəsini yerləşdirsək, müəyyən oblastda şuaların qarşısı kəsilir. AB ekranına işıq düşmür deyə qaranlıq sahə alınır. Bu sahəyə CD lövhəsinin kölgəsi deyilir və tam kölgə sayılır, çünki həmin sahəyə ümumiyyətlə işıq düşmür. Tam kölgə cismin arxasında yerləşən fəzanın elə bir sahəsidir ki, ora nöqtəvi işıq mənbəyindən işıq düşmür. Cisim eyni zamanda bir neçə nöqtəvi mənbədən və ya nöqtəvi olmayan böyük ölçülü bir mənbədən işıqlandırılarsa, bu halda ekranda tam kölgə ilə yanaşı, sərhədləri dəqiq seçilməyən yarım kölgə də alınır. Yarım kölgə ekranın elə bir hissəsində yaranır ki, həmin hissədən işıq mənbəyi qismən görünür və bu sahəyə mənbədən qismən işıq düşür. Şəkildə nöqtəvi işıq mənbəyi olan iki şam olovunun yaratdığı tam və yarım kölgənin sxemi təsvir edilir. Bu hissə tam kölgə, bu hissə isə yarım kölgə sayılır. İri ölçülü işıq mənbəyi müəyyən S1-S2 ölçüsünə malik olduğundan onun hər bir nöqtəsi işıq mənbəyidir. Bu nöqtələrin hər birindən cismin üzərinə düşən işıq şüalarının yaratdığı kölgələrin üst-üstə düşən hissəsi ekranda tam kölgə, BC, üst-üstə düşməyən hissəsi isə qismən işıqlanan yarım kölgə, AB və CD sahələri əmələ gətirir. Yarım kölgə cismin arxasında yerləşən fəzanın elə bir sahəsidir ki,
o bir neçə nöqtəvi mənbə və ya iri ölçülü işıq mənbəyinin hissəsi tərəfindən işıqlandırılır. İndi isə gəlin günəş tutulmasının səbəbini izah edək. Bilirsiniz ki, yer günəş ətrafında, ay isə yer ətrafında dövr edir. Bu hərəkət dayanmadan baş verir. Ay yer ətrafında dövr edərkən elə bir an baş verir ki, ay günəşdən yerə gələn şüaların qarşısında durur. Bu zaman yerə ayın kölgəsi və yarım kölgəsi düşür. Tam kölgə hissəsində olan ərazidə günəşin tam tutulması baş verir. Bu, iki hissəsinə uyğundur. Ora günəş şüası düşmür. Həmin ərazidə olanlar günəşi görmür. Yarım kölgə hissəsində isə günəşin qismən tutulması baş verir. Bu, 1 və 3 rəqəmləri ilə təsvir olunan hissələrdir. Bura isə günəş şüaları qismən düşmüş olur. İki hissəsində tam günəş tutulması baş verdi. 1 və 3 hissələrində isə günəşin qismən tutulması baş verib. Beləliklə, bu dərsdə siz işığın tüsxətli yayılma qanununun izah etdiyi fiziki hadisələrlə tanış oldunuz. Dərsimiz sona çatdı. Sağ olun.